Azərbaycan mədəniyyətinə ağır itki üz verib. Mədəniyyət Nazirliyindən verilən məlumata əsasən, xalq artisti, prezident təqaüdçüsü Teymur Ağaxanoğlu Mustafayev iyunun 11-də ömrünün 82-ci ilində vəfat edib. Teymur əmi kimi tanınan xalq artistinin ölüm səbəbi COVID-19 epidemiyasıdır. Təbibdən bildirilib ki, 04.06.2020-ci il tarixində Yeni Klinika Tibb Müəssisəsinə 1939-cu il təvəllüdlü Mustafayev Teymur Ağaxanoğlu təcili tibbi yardım vasitəsilə evdən iki tərəfli COVID-19 pnevmoniyası, kəskin tənəffüs çatışmazlığı, ağız-yer ürək çatışmazlığı, şəkərli diabet, 2-ci tip ağır klinik gedişli, hər iki aşağı ətrafın işemiyası diagnozu ilə ağır vəziyyətdə gətirilib və reanimasiya şöbəsinə daxil olub. Daxil olan kimi xəstəyə müvafiq müayinələr olunub. Tənəffüs çatışmazlığı və xəstədə hemodinamiki göstəricilərdə pozğunluqlar dərinləşdiyindən təcili intubasiya olunaraq süni ventilyasiya aparatına qoşulub. Həkim infeksionistin təyinatı ilə xəstəyə COVID-19-a qarşı antibakterial, antiviral müalicə başlanıb. Həkimlərin səyinə baxmayaraq 11.06.2020-ci il tarixdə 15.30-da bioloji ölüm qeydə alınıb. Qeyd edək ki, Teymur Mustafayev 1939-cu il aprelin 10-da Cəllabadda anadan olub. O, əmək fəaliyyətinə 1959-cu ildə başlayıb. 60 il ərzində Azərbaycan Dövlət Filarmoniyasında, Askonsert Birliyində Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Şirkətində müğənni kimi öz sənəti ilə xalqa xidmət edib. Tanınmış sənətkarlarımızın ifaçılıq ənənələrini ləyaqətlə qoruyub yaşadan Teymur Mustafayev, eyni zamanda özünə məxsus ifa üslubu ilə milli musiqi sənətimizi daha da inkişaf etdirib. Görkəmli sənətkar 1982-ci ildə milli mədəniyyətimizin inkişafında uğurlarına görə əməkdar artist 2005-ci ildə xalq artisti fəxri adlarına layiq görülüb. O, prezident təqaüdçüsüydü. Allah rəhmət eləsin. Azərbaycan mədəniyyət